Mütəxəssislər bu il kartofun məhsuldarlığının daha çox olacağını proqnozlaşdırırlar. Əgər aqrotexniki qaydalara düzgün əməl olunub, zərərvericilərə qarşı vaxtında tədbirlər həyata keçirilərsə. Bitki mühafizə və texniki bitkilər elmi tədqiqat institutunun alimlərinin Şəmkirdə fermerlərlə keçirdiyi görüş məqs bu məqsədə xidmət edib. Dövlət Statistika Komitəsinin məlumatına əsasən 2017-ci ildə ölkə üzrə 914 min tona yaxın kartof istehsal olunub. Bu göstərici əvvəlki ilə nisbətən 1,3% çoxdur. Sonuncu mən 1 hektar əhmişik, 23 ton götürmüşük, 1 hektardan 25 ton götürmüşük. Amma misal mən elə götürmüşəm də, məndən artıq çox götürənlər olub, 30 ton da götürürlər, 35 ton da götürürlər, məndə məsələ az olubdur. Belə 15 hektardan gənə mən Ruset kartofu almışam, Şemrok kartofu almışam, hektara 35-40 ton mən ildə bu tohumdan pul kartof götürürüm. Gəncə Qazax zonasında kartofun yeni texnologiya üzrə becərilməsi zərərvericilərə qarşı inteqrir mübarizə tədbirlərinin görülməsini vacib edir. Bitki mühafizə və texniki bitkilər elmi tədqiqat institutunun və Dövlət Fitosanitar Nəzarəti Xidmətinin mütəxəssisləri tərəfindən Şəmkir, Samux və Gədəbəydən olan fermerlərə mübarizə metodları barədə məlumat verilib. Zərərverici xəstəlikləri və zərərvericilər birdən-birə gəlmir. Onların əlbəttə olan coğrafiyasını izləmək lazımdır. Bunun üçün bizim dayaq məntəqələrimiz, mütəxəssislərimiz vaxtaşır olaraq mövsümü əkinlərdə olurlar, fermerlərlə müəyyən məsləhətləşmələr aparırlar və müəyyən proqnoz xarakterli profilaktiki tədbirlər görürlər. Kartof sahələrində bol məhsul əldə etmək üçün düzgün aqrotexniki qulluqla yanaşı toxum seçimi də vacib sayılır. Yerli iqlim şəraitinə uyğun və zərərvericilərə qarşı davamlı toxumlara üstünlük verilməsi məsləhət görülür. Yeni məhsuldar kartof toxumları sonra gətirilmişdir. Artıq payızdan olan saxlanması təmin olunmuşdur. Və bugün fermerlər də həmin məhsuldar və xəstəliyə davamlı kartof toxumlarını əldə etmişlər və gözləyirik ki, məhsulları daha yüksək olacaq. Gəncə Qazax İqtisadi Bölgəsi üzrə bu istiqamətdə təlimlərin digər regionlarda da təşkili planlaşdırılır. Leyla Şirinova, Natiq Hüseyn, İlgün Soğuğlu, Şəmkir.